Gözəl balam, səni xoş gördük. Özünü təqdim eləyərdin, zəhmət olmasa. Adın soyadın nədir? Təhməzov Ayxan, ilkin oğlu. Ağdam rayon, Sarıcalı kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi. Birinci növbədə səni təşəkkür edir, biz artıq səni tanıyırıq. Sən artıq bizim Çağdaş Təhsil Komandasının üzvlərindən birisən. Sənə həyatda uğurlar arzu edirəm. İnşallah böyüyüb yüksək nailiyyətlərə imza atarsan. Söz verdiyimiz kimi, sən də artıq bizim Çağdaş Təhsil Komandasının üzvü olduğu üçün sənin jurnalın artıq hazırdır. Biz istəyirik ki, onu bütün şagirdlərimizin, tələbələrimizin qarşısında sənə təqdim edək. Təhməzov Ayxan, ilkin oğlu. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Təşəkkür edirəm sənə ki, bizi qəbul elədin və istəyərik sənə bir neçə suallar ünvanı. Buradan öz sinif yoldaşlarına nə demək istəyərsən? Onlara yaxşı dərslərini, yaxşı oxumağını, müəllimlərin sözünə qulaq asmağını tövsiyə edərsən mi? Çağdaş Təhsil Komandası olaraq bu günləri biz Təhməzov Ayxan ilkin balamızın evində qonaq olmuşuq. Ona təşəkkürümüzü bildiririk ki, belə Sarıcalı kənd tam orta məktəbinin qabaqcıl uşaqlarından biridir. Səni təbrik edirəm. Uğurların, nailiyyətlərin bu olsun. Bu bizim gözəl balamızın jurnalıdır. Söz verdiyimiz kimi artıq Ayxan bala bizim üzvümüzdür. Biz səni istəyirik ki, daha da yaxından tanıyaq. Həm də bütün Azərbaycan görsün ki, Sarıcalı kəndində necə belə uşaqlarımız var. Qabaqcıl, nümunəvi, fəal, aktiv. Böyəndə hansı sənətin sahib olmaq istəyirsən? Kim olmaq istəyirsən böyəndə? Doktor. Hansı, kim olmaq istəyirsən? Hansı sənətin sahib olmaq istəyirsən? Yəni, həkim olmaq istəyirsən, polis olmaq istəyirsən, mühəndis olmaq istəyirsən? Kim olmaq istəyirsən? Nə olmaq istəyirsən böyəndə? Yəni, icatçı olmaq istəyirsən. İcatçı olmaq istəyirsən, hə? İxtiracı olmaq istəyirsən. Nə icad eləmək istəyirsən? Fikrində nə? Hökumət nə desə onu. Hökumət nə desə onu? Malades. Afərin sənə ki, sən bizim hökumətimizə belə dəyər və hörmət edirsən. İnşallah sən də böyüyərsən, bizim cəmiyyətimizin nümunəvi övladlarından biri olarsan. Bəs ən çox sevdiyin dərs hansı dərsdir? Ana dili, riyaziyyat, toğrulca həyat bilişi. Malades, malades. Bəs ən çox sevdiyin müəllim kimdir? Yaqut. Yaqut müəllimə. Buradan Yaqut müəlliməyə təşəkkür edirsən mi ki, o sənin təhsilinlə maraqlanır? Təşəkkür edirsən mi? Bəs buradan sinif yoldaşlarına nə demək istəyirsən? Müəllimlərin sözünə qulaq asınlar. Müəllimlərin sözünə qulaq asınlar. Dərslərini yaxşı oxusunlar. Dərslərini yaxşı oxusunlar. Valideynlərini incitməsinlər. Biz də birinci növbədə sənin valideynlərinə təşəkkür edirik ki, sənin təhsilinlə maraqlanırlar, sənin təhsil almağında əziyyət çəkirlər. İnşallah sən də böyüyərsən, onların əziyyətlərini yerə vurmarsan. Və buradan bütün müəllimləri timsallı, Yaqut müəllimi başda olmaqla, məktəbinizin direktoru başda olmaqla bütün müəllim heyətinə təşəkkürümüzü bildiririk ki, sizin kimi gözəl balların yetişməyində, təhsil almağında cəmiyyətimizə yeni gözəl ballar qazandırırlar. Biz onlara təşəkkür və minnətdarlığımızı bildiririk. İnşallah sən də böyüyərsən, Azərbaycanımızın ən tanınmış ixtiracılarından olarsan və bütün dünyaya bizi tanıdarsan. Sənə təşəkkür edirik. Bir daha xoş gördük sizi. Siz bizim bu gözəl balamızın atasısınız, valideynisiniz. Biz bilirik ki, siz zəhmətkeş bir atasınız. Övladınızın yetişməyində, böyüməyində, təhsil almağında böyük əziyyətlər çəkirsiniz, zəhmət sahibisiniz. İstəyirdik ki, sən özünüzü təqdim edəsiniz, həm də ki, bizim bu gözəl Ayxan balamız haqqında öz fikirlərinizi bir valideyn kimi, bir ata kimi, onun gələcəyi ilə bağlı arzularınızı, ona olan düşüncələrinizi bizə də ifadə edəsiniz, bizimlə də paylaşasınız. İlkin Təhməzov, İdrisoğlu, Ayxan övladım, əsas şeyin nədir Behman? İcadçı olmaq istəyir. İcadçı olmaq istəyir. Çox fərqli bir düşüncə sahibdir. Bəli, əlbəttə ki, belə bir gözəl balacan bu yaşda icadçı olmaq istəməsi, yəni, biraz maraqlıdır təbii ki, ixtiracı olmaq istəyir. İnşallah olar, Respublikamızı, Azərbaycanımızı dünyada tanıdar. İnşallah, ali məktəbə qəbul olar. Buyurun, söz sizlədir. Yəni, onunla bağlı, övladınızla bağlı olan fikirlərinizi bizimlə də bölüşün. Yəni, ona həyatda nələr arzu edirsiniz, böyüyəndə hansı məsləhətləri görürsünüz? Məsləhət odur ki, inşallah arzu nədirsə ona da qəbul olar.
İnşallah ali məktəbə qəbul olar. İnşallah. Böyüyən insta qəbul olar. İnşallah. Biz də hər zaman çağdaş təhsil komandası olaraq onun uğurlarını qeydə almaq, Azərbaycanımızda işıqlandırmaq, onu bütün cəmiyyətimizdə tanıtmaqdan qürur hissi duyarıq. Hər zaman uğurlar bol olsun, nailiyyətləri bol olsun. Ona həyatın ən gözəl, ən xeyirli qismətlərini nəsib olmağını arzulayırıq. Sağ olun. Sağ olun. Allah kömək olsun. Bunlar bala səni xoş gördük. Biz artıq səni tanıyırıq. Sən bizim çağdaş komandasının yeni üzvlərindən birisən. Biz bir müddət əvvəl sənin evində olmuşduq. Sən bizi qonaq olaraq qəbul eləmişdin və sənin haqqında gözəl müsahibə götürmüşdük. İndi istəyirik ki, bütün Azərbaycanı sənin haqqında tanıdaq, qəşəb elişini hazırlayaq. Bütün Azərbaycan da Ağdamın Əhmədağal kənd tam orta məktəbinin qabaqcıl uşaqlarından biri Tunar balamızı tanısın. Biz birinci növbədə sənə təşəkkür edirik. İstəyirik ki, bütün Azərbaycan qarşısında sənin özünün adını olan jurnalı, xüsusi buraxılışını sənin özünə təqdim edək. Səni təbrik edirəm. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Buyur. Tunar balam, böyüyəndə kim olmaq istəyirsən? Polis. Polis olmaq istəyirsən, maşallah. Biz bilirik ki, sənin atan hərbiçidir, dövlətimizə qulluq eləyir. Biz onların sayəsində bu günləri burada rahat şəkildə yaşayırıq. Və istəyirik ki, buradan sənin valideynlərinə təşəkkür edək. Sən təhsil almağında, böyüməyində onların da əziyyəti var. Və sənin sinif rəhbəri Xatirə müəlliməyə böyük təşəkkürümüzü bildiririk ki, sənin dərslərində sənə dəstək olur, köməkliyi göstərir. Buradan öz sinif yoldaşlarına nə demək istəyərsən, onlara nə tövsiyə eləyərsən? Dərslərini yaxşı oxusun. Uşaqlara demək istəyirsən ki, dərslərindən də yaxşı oxusunlar. Anana da təşəkkür edirik, atana da təşəkkür edirik ki, sənin yaxşı oxumağında onların da əziyyəti var. Nənə, səni də xoş gördük. Bu gözəl balamızın nənəsisən. Allah sizə can sağlığı versin. Allah heç bir evi böyüksüz eləməsin. Nənələr həmişə şirin olur, əziz olur. Nəvələr də nəniyə həmişə əziz olur. Biz istəyərdik ki, birinci növbədə özünüzü bizə tanıdardı. Sizin adınız, soyadınız nədir? Mənim adım Əlidova Reyhan. Əlidova Reyhan nənə? Əlidova Reyhan. Tunarın nənəsiyəm. Çox gözəl. Allah sizə can sağlığı versin. Çox sağ olun. Biz istəyərdik ki, bütün Azərbaycan qarşısında bütün Azərbaycan qarşısında nəvənizlə bağlı həm ürək sözlərinizi, həm onun gələcəyi ilə bağlı öz fikirlərinizi paylaşardınız. Onunla bağlı nə düşünürsünüz? Mən istəyərdim ki, mənim nəvələrim başda Tunar olmaq şərti ilə yaxşı vəzifə sahibi olsun, atalanalı böyüsünlər. Atası kimi vətənimizə xeyirli bir vətəndaş olsun. Vətənimizə xidmət eləsinlər, vətənin borcunu versinlər. İnşallah. Bəs ailənin neçə nəvən var? Mənim ümumi olaraq neçə nə? Ümumi 3, 5, 8 nəvə. Deyəsə, 8 nəvə olanda sahib. Gələk fikirləşəndə yadımdan çıxır. 8-9 nəvəm var. Mənim ilk nəvəm institutda okuyur universitetdə. Maşallah, maşallah. Universitetdə. O birilər də hələ yavaş yavaş qədəm atırlar. Aşağı siniflərdə okuyurlar, hazırlaşırlar. Gələcəyin yaxşı xidmətçisi, yaxşı qulluqçuları olmasını arz edir. Vətənimizə, millətimizə, bəli, əlbəttə ki, hər bir valideyn. Çoxu oğlan evlad nəvələrimdir. Maşallah. Birinci vətənə xidmət eləməyi, sonra yaxşı vəzifə sahibləri olmanı arz edir. Cəmiyyətimizə xeyirli evlad olmalı. Xeyirli evlad olmasını istəyirəm. Biz də sizin timsalınızda bütün valideynlərə, bütün böyüklərimizə təşəkkür edirik. Bu gözəl balalara verdiyiniz xeyir dualar üçün. İkinci növbədə onun valideynlərinə təşəkkür edirəm. Xüsusən də atasına bizim dövlətimizin qulluğunda dayanır. Biz onların sayəsində bu günləri burada sakit və firavan şəkildə yaşayırıq. Allah şəhidlərimizə də rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Birinci növbədə də həm sizi təbrik edirəm. Qarabağımız alındı, artıq Ağdamımız alındı. İnşallah bundan sonraki görüşlərimizi digər bölgələrimizdə, Qarabağ torpaqlarımızda, Zəngəzur torpaqlarında qeyd edirik və sizin uşaqlarınızı həmişə orada işıqlandıraq. Və oradakı
uğurları ve bütün dünyaya çatdıraq ki, bütün dünyaya göstərək ki, görsünlər ki, bu qədər əsarətin altında, bu qədər zülmün əzabının altında olmağına baxmayaraq Qarabağ torpağı nə cür yetişdirib, nə cür insanlar yetişdirdilər, Azərbaycanın cəmiyyətinə nə cür insanlar qazandırdılar. Buradan bir daha sizin oğlunuz olmaq, başda sizin oğlunuz olmaqla bütün hərbisi qardaşlarımıza, bazılarımıza təşəkkürümüzü bildirir, onlara borçluyum. Tunarın əmsi də xidmətdədir. Bəli, biz onda bir dəfə görmüşük. O biri əmsi də fevqalada deyil, xidmət kimi bir şeydir. O böyük nəvəmin də atası hərbiçidir. Maşallah, sizə hərbiçi ailəsidir. Hə, belə deyək də, vətənə, dövlətə, dövlətçiliyə sadiq bir ailədir. Biz də başda cənab prezident olmaqla onun yürütdüyü siyasət nəticəsində alınan Qarabağ torpaqları bağlı sizi təbrik edirik. Gözünüz aydın olsun. Çok İnşallah bu nəvə, birinci nəvə, bu nəvələrinin 8-9 nəvə dedin, sayını da itirmişsən, eybi yox. Amma yəni onların xeyir işlərini, gözəl günlərini, uğurlu nəticələrini Ağdamda, Qarabağ torpağında, Zəngəzur torpağında görəsiniz. Təşəkkür edirik. Var olun ki, bizi qəbul elədiniz. Minnətdarıq. Təşəkkür edirik. Sağ olun. Biz də sizə çox xoş gəldin deyirik. Həmişə vətənimiz işıqlı olsun. Amin. İlham Əliyev hamıya yaxşı kömək durdu. Qarabağımızı aldı. Bəli, bəli. Biz azad yaşayırıq. O qədər qaçıb gedib gəlmişik ki, də yollarda yorulub olmuşuq. Artıq bundan sonra aldı. Orada istirahat eləyirsiniz. Birinci şəhidlərimizin qarşısında baş əyirəm. Bir bəli, ana kimi bütün analar kimi, şəhid anaları kimi. Qazilərimizə can sağlığı, veterandır. Bunun atası da veterandır, əmsi də veterandır. Hamısına uğurlar arzulayıram. Ölənlərə də Allah ruhlarını şad eləsin həmişə. Amin. Təşəkkür edirik, var olun. Sağ olun, biz də sizə təşəkkür edirik. Özünü təqdim elə, gözəl bala. Abdullayev Fərid Vaqifoğlu. Ağdam rayon, Mahrızlı kənd tam orta məktəbin qabaqsız və nümunəvi şagirdi. Biz artıq səni tanıyırıq, əvvəldə sizin evində qonaq olmuşuq. Təşəkkür edirik ki, bizi qonaq olaraq qəbul eləmişsən. Biz də gəlib sənlə bağlı gözəl çəkiliş eləmək istəyirik. Fərid bala, sən artıq Çağdaş Təhsil Komandasının ən gözəl balalarından, üzvlərindən birisən. Biz istəyirik ki, bütün Azərbaycanın qarşısında söz verdiyimiz kimi jurnalımızın xüsusi buraxılışı olan Çağdaş Təhsil adlı jurnalımızın sənə aid olan hissəsini bütün izləyicilərimizə və gözəl ballarımıza təqdim edir. Uğurların bol olsun, səni təbrik edirik. Çox sağ ol, minnətdarıq sənə. İnşallah böyüyərsən nənənin, atanın, ananın, babanın, müəllimlərinin adını uca eləyərsən. Buradan öz sinif yoldaşlarına nə demək istəyərsən? Onlara dərslərini yaxşı oxumaqlarında, sözə qulaq asmaqlarında nə demək istəyərsən? Demək istəyirəm ki, sinif yoldaşlarım, dərsinizi yaxşı oxuyun, müəllimlərimiz istəmirəm. Ay yaşa. İnşallah sən də bax bu ağıllı uşaqlar kimi sən də hamıya nümunə olarsan, qoy sinif yoldaşlarında görsünlər ki, yaxşı oxuyanda, tərbiyəli olanda, qanacaqlı olanda, özünü fərqli aparanda, nümunəvi olanda, bax səni bütün Azərbaycan tanıyacaq, bütün hamı sənin haqqında danışacaq. Deməli, bu nə deməkdir? Yaxşının həmişə qiyməti, dəyəri bilinir. Burdan sinif rəhbərinə nə demək istəyərsən? Demək istəyərəm ki, sizin bizə öyrətdiyiniz üçün çox sağ olun. Adı nədir sinif rəhbərinin? Gündürə müəllim. Gündürə müəlliməyə biz Çağdaş Təhsil Komandası adından təşəkkürümüzü bildiririk ki, sənin kimi gözəl, tərbiyəli balalar yetişdirir və ondan da öncə sənin valideynlərinə təşəkkür edirik ki, sənin təhsilində diqqət və maraq ayırıblar, səni gələcəyə hazırlayırlar ki, bu vətənə, bu torpağa, bu elə, bu ev, obaya nümunəvi vətəndaş olasan. Səni bir daha təbrik edirik, Ağdamımız alınıb, inşallah sənin uğurlarını Ağdam torpaqlarının geri qalan hissələrində, Qarabağımızın digər bölgələrində, Zəngəzur torpağında belə uğurlarını qeyd edək, işıqlandıraq, səninlə orada görüşək. Və buradan zəif oxuyan uşaqları nə demək istəyərsən? O öz adından, bizim vasitəmizlə, Çağdaş Təhsil Komandası adından, yəni Çağdaş Təhsil vasitəsi ilə onlara nə demək istəyərsən dərslərinə? Mənimə qulaq asmaq, yəni yaxşı olmaq ən gözəl şeydir. Yaxşı oxumaq ən gözəldir, çünki yaxşı oxuduğun zaman böyüyürsən, gözəl sənətin sahibi olursan, gözəl peşənin sahibi olursan. Və sən kim olmaq istəyirsən? Mən oxuyan şagird olmaq istəyirəm.
Yox, böyüyəndə təbii ki, oxumasan hansısa bir sənətin sahibi ola bilməzsən. Birinci növbədə təhsil hər şeydən önəmlidir. Bu günləri ən yüksək vəzifədə çalışanların hər birisi gözəl təhsil aldıqları üçün, gözəl yaxşı oxuduqları üçün, müəllimlərin sözünə, valideynlərin əziyyətini yerə vurmadıqları üçün onlar bu günləri yüksək yerlərdədirlər. Fərid bala, sən özün hansı sənətin peşənin sahibi olmaq istəyirsən? Polis olmaq istəyirsən, müəllim olmaq istəyirsən, hərbiçi olmaq istəyirsən, kim olmaq istəyirsən? Polis olmaq istəyirsən. İnşallah böyüyərsən, nümunəvi polislərimizdən olarsan, bizim qanunların keşiyində dayanarsan. Bəs birinci növbədə hansı sənətdə olmaq istəyirsən? Yəni kimə oxşamaq istəyirsən? Ən birinci. Yəni böyüyəndə kimə oxşamaq istəyirsən? İdealın kimdir? Yəni fikirləşirsən ki, mən də böyüyəcəm falan şəxs kimi olacağam, ona oxşayacağam. Müəllimlərə oxşamaq istəyirəm. Müəllimlər kimi olmaq istəyirsən, mədəniyyətli, qanacaqlı, tərbiyəli, nümunəvi insanlardan olmaq istəyirsən. Bax, xoş gördük, təşəkkür edirik, bizi qəbul elədiniz. Siz bu gözəl balamızın babasısınız. Bəli. Adınızı deyərdiniz bizə baba, özünüzü təqdim edərdiniz. Mənim adım Abdullayev Vahid. Abdullayev Vaqif bəy. Vaqif bəy. Vaqif yox, Vahid. Vahid bəy, çox gözəl. Vahid bəy, biz birinci növbədə təbrik edirik sizin balanızı. Oğlan bol olsun, inşallah hər şey səsi yüksələrdən gəlsin. Biz istəyərdik ki, bir baba kimi siz də öz ürək sözlərinizi deyərdiniz öz nəvəniz haqqında. Nəvə hər şeydən şirindir. İstəyərdik ki, bu şirin nəvəniz haqqında, gözəl balanız haqqında öz fikirlərinizi, ürəyinizdən keçənləri, onun haqqında düşündüklərinizi, gələcəyi ilə bağlı. Bütün Azərbaycan da bu sizin timsalınızı eşidərdir mi? Mən də istəyərdim ki, bu mənim nəvəmdir. Mən də istəyərdim ki, onun uca yerlərdən gəlsin. Ali məktəbdən gəlsin, yüksək vəzifələrdən gəlsin. Özü də polis olmaq istəyir. Olsun. Hə, inşallah böyə bizim gözəl nümunəvi polislərimizdən olar. Baba, neçə nəvəniz var? Çoxdur ki, sayın etmişsən, yoxsa necə? 10 nəvəm var. Evet. Ay maşallah, ay maşallah. Deyir, 10 barmağında 10 mərifət var məsələ. Allah saxlasın hamısını. İnşallah bu nəvələrinizin ən gözəl günlərini Qarabağ torpağında, Zəngəzurda, Laçında, Kəlbəcərimizdə. İnşallah oralarda görəsiniz. Orada gözəl günlərini, xeyir işləri qismət olsun. İnşallah böyüsünlər, xeyir işləri qismət olsun. Orada keçirəsiniz. Onların gözəl günlərini, xoş günlərini, uğurlarını, nailiyyətlərini görmək üçün Allah sizə uzun ömür versin, can sağlığı versin. İnşallah qismət olsun, onların hər birinin bu günlərini görəsiniz. Biz birinci də başda siz olmaqla həm valideynlərinə təşəkkür edirik. Bu gözəl balların təhsili ilə bu cür maraqlanırsınız. Onların gələcəyi ilə diqqət və qayğı göstərirsiniz. Ki onlar da böyüsünə gələcəkdə həm vətəninə, millətinə, ailəsinə, valideynlərinə baş tacı olsun, qürur mənbəyi olsun. Təhsil önəmlidir, hər bir şeydən öncə təhsil gəlir ki, siz də bunun üçün xüsusi maraq ayırmışsınız. Biz bilirik ki, siz həm zəhmətkeş babasınız, atası zəhmətkeş atadır. Bəzi səbəblərdən burada olmadığına görə onların gələcəyi ilə bağlı çalışdığı üçün burada ola bilmədi atası. Buradan atasına da çox sağolumuzu bildirir ki, onunla bu qədər maraqlarına diqqət göstərir. Sağ ol. Baba, biz sizə təşəkkür edirik ki, bizi qonaq olaraq qəbul elədiniz. Minnətdarıq. İnşallah növbəti görüşlərimizdə ali məktəbə qəbul ola bir qurban kəsərsiniz. Biz də gələrik bu gözəl balamızı işıqlandırarıq. Bütün Azərbaycanı tanıdarıq ki, bəli bizim üzümüz var idi falan vaxtı. O artıq ali məktəbə qəbul olub, o artıq polis olub. Nümunəvi qanunumuzun keşiyindədir, dövlətimizə, millətimizə qulluq edir. Sizə təşəkkür edirik. Çox sağ olun, arzulayarım, həmin günləri görərdim. İnşallah, inşallah. Xoş gördük səni gözəl bala. Özünü təqdim edərdən zəhmət olmasın. Mən Heydərli Əsnad İlkin qızı. Heydərli Əsnad İlkin qızı. Çox gözəl. Hansı məktəbdə oxuyursan Əsnad bala? Orta məktəbdə. Kətəlparaq Tayam kənd. Tam orta məktəbinin. Neçə sinifində oxuyursan? 2C sinifində. 2C sinifində oxuyursan.
Böyəndə hansı peşəni sənətin sahibi olmaq istəyirsən? Müəllim. Müəllim olmaq istəyirsən. Çox gözəl. Biz də sənin timsalında bütün müəllimlərimizi burdan salamlayırıq. Çağdaş təhsil komandası olaraq. Və onlara təşəkkür edirik ki, sizin kimi gözəl balları müəllimlik peşəsinə, ən uca peşəyə bu qədər həvəs yarada biliblər. Bəs ən çox sevdiyin dərs hansıdır? Azərbaycan dili riyaziyyat. Azərbaycan dili riyaziyyat. Və ən çox sevdiyin müəllim kimdir bəs sənin məktəbdə? Seçmə müəllim. Biz təbii ki, bütün müəllimlərimizi həmişə çox istəyirik, amma həmişə aralarında bir dənəsi ən çox istədiyimiz müəllim olur. Biz hər birinə təşəkkür edirik, başda direktoriniz olmaq şərtilə, Seçmə müəllimlə və digər bütün müəllimlərinizi də buradan salamlayırıq. Buradan sinif yoldaşlarına nə məsləhət görərdin, onlara nə demək istəyərdin, dərslərini yaxşı oxumaqları barəsində, ümumiyyətlə müəllimlərin sözünə qulaq asmaları barəsində nə demək istəyərsən? Mən onlara demək istəyirəm ki, onlar da sağ olsunlar, sağ olsunlar ki, onlar da qəşəng dərslərini öyrənirlər. Bəs zəif oxuyan uşaqlara nə demək istəyirsən? Zəif oxuyanlara demək istəyirəm ki, onlar da gec deyil, artıq dərslərini düzəldə bilərlər. Əlbəttə, heç vaxt oxumaq gec deyil, həmişə insan öz üzərində çalışıb, daha yaxşı oxuya bilər. Biz buradan sənin müəllimlərinə və ən əsası da sənin valideynlərinə təşəkkür edirik ki, sənin təhsil almağını böyük diqqət və qayğı göstərirlər. Buradan da bütün valideynlərə çox sağ ol deyirik, sizlə maraqlanırlar, diqqət göstərirlər. Və bizim borcumuzdur ki, bir övlad kimi onların əziyyətini yerə vurmayaq, onların bizim üzərində göstərdiyi qayğını, diqqəti həmişə uzaq tutaq. İnşallah sən də ali məktəbə qəbul olarsan, atanın, ananın, nənənin, babanın fəxri olarsan, ali məktəbə qəbul olarsan, inşallah. Nənə, sən də xoş gördük. Birinci növbədə təşəkkür edirik ki, bizi evinizdə qonaq olaraq qəbul edirdiniz. Siz də bir böyüksünüz. Allah heç bir evi böyüksüz eləməsin. İstəyərdik ki, özünüzü təqdim eləyərdiniz. Adınız, soyadınız, zəhmət olsa bizə. Heydurova Rahilə. Rahilə nənə. Rahilə nənə, neçə nəvən var? Dörd. Dörd nəvən var, maşallah. Bəs bu, bizim əsnaf balamızla bağlı öz gözəl fikirlərini istəyərdik ki, bütün Azərbaycan xalqının qarşısında bizə də ifadə edəsiniz. Görək, sizin nənə kimi övladınıza öz ürək sözləriniz nədir? Arzum odur ki, Allah bütün valideynlərin hamısına o gün qismət eləsin, sevindirsin. Amin. Mən də bunu əvvəldən ilə gedəndən özüm aparıram, özüm gətirirəm. Buna dəmşə deyirəm ki, mənim əziyyətimi əlimdə qoymadan nənə. Amin, inşallah qoymaz. Var, yaxşı olun. Ay gün, o gün, o gün olsun, mən indi demərəm, bəlkə o günü heç mən görmədim. İnşallah qismət olar. O gün olsun ki, səsi ali məktəblərdən gəlsin, tərbiyəli, ağıllı. Nümunəvi, fərqlərən, təbii ki, vətənə, millətə, birinci növbədə də ailəsinə layiqli bir övlad olsun. Layiqli övlad olsun. Bu arada biz istəyərdik ki, gözünüz aydın olsun deyək ki, Ağdam Qarabağ torpaqları dalındı. İnşallah sizlə Zəngəzur torpağında, İravan torpağında görüşərik. Orada sizlə bu gözəl müsahibələr apararıq. Və deyirsiniz, qismət olmaz, amma mən arzu edirəm ki, qismət olsun ki, bu gözəl nəvələrinizin ən gözəl günlərini görmək nəsib olsun. Allah sizə can sağlığı versin, uzun ömür arzulayırıq sizə. Həmişə istəyərik ki, nəvələrinizin yanında olasınız. Nəvə həmişə şirin olur nəniyə. Sözsüz ki, biz də sizə bir nənə olaraq təşəkkür edirik. Var olun, Allah can sağlığı versin babasına da, nənəsinə də, atasına, anasına da. İnşallah digər nəvələrinizin də gözəl günlərini görərsiniz. Bu gözəl balamızın da timsalında. Təşəkkür edirik. Çox sağ olun ki, bizi qəbul elədiniz. Minnətdarıq. Bugün də Çağdaş Təhsil redaksiyası öz çəkilişlərinə davam edir. Bugün Bağırov Rəsul balamızın jurnalını təqdim edirik. Tanış ol, özün haqqında olan məqalə ilə. Sənə inşallah böyüdüyün zaman nə olmaq istəyirsən?
Gənclər İdman İdarəsində işləmək istəyirəm. İnşallah. Biz də sənin hansı peşəni seçməkdən asılı olmayaraq sənə uğurlar arzu edirik. İnşallah ki, uğurların bol olar. Vətənə, millətə, xalqa layiqli övlad olarsan inşallah. Məktəbdə ən sevdiyin müəllimlərin adını çəkə bilərsən bizə? İlk başda Humay müəllimə, Sevil müəllimə. Biz də özümüz, öz növbəmizdə təşəkkürlərimizi bildiririk həmin müəllimlərinə. Onlara da öz işlərində uğurlar arzu edirik. Bağırova Sara Canlı qızı. Salam, xoş gördük sizi də. Rəsul balamızın nənəsidir. Siz də öz xeyir duanızı verin, öz arzularınızı bildirin inşallah. Buyurun. İnşallah Rəsul yaxşı oxusun, mənim də arzum odur. Ancaq onun üçün də yaşayıram, istəyir bacısı, istəyir özü yaxşı oxusunlar, xeyirli evlad olsunlar, idman sahəsində çalışırsınlar, harada çalışırlar, çalışsınlar, yaxşı evlad olsun, savadlı uşaq olsun. Allah hamısının balasını xoşbəxt eləsin mənkilərində. Arzumdur. Təşəkkür edirik, çox sağ olun. Bir daha təşəkkür edirik, bizi qəbul etdiniz, qonaq etdiniz, öz təşəkkürlərimizi bildiririk sizə, çox sağ olun. Siz də sağ olun, xoş gəlmiş, zəhmət çəkib gəlmişsiniz. Xoşdur bizim üçün, xoşdur. Fərid Kazımoğlu. Salam, Çağdaş Təhsil Redaksiyası bu gün də öz çəkilişlərinə davam edir. Bu gün Fərid Quliyev, Fərid balamızın jurnalını təqdim edirik. Onunla bağlı hazırlanan məqaləmiz jurnala çap olunub. Buyur Fərid, xeyirli olsun. Sağ olun. Təbrik edirik səni, inşallah uğurların davamlı olsun. Fərid, böyüyəndə nə olmaq istəyirsən? Mən böyüyəndə polis olmaq istəyirəm. İnşallah Allah arzularına çatdırsın. Biz də sənə uğurlar arzu edirik. Hansı peşəni seçməkdən asılı olmayaraq, inşallah ki, vətənə, millətə xeyirli övlad olarsan. Hansı müəllimləri çox sevirsən məktəbdə? Mən başda olmaqla direktorumuz Elnur Cəfərova təşəkkür edirəm. Mən bütün müəllimlərimi sevirəm, amma onların arasında ən sevdiyim müəllimə Xeyrkünay müəllimədir. Onun zəhməti bizim üzərimizdə, biz 20 şagirdin üzərində çox olmuşdur. O mənim sinif rəhbərimdir. Günay müəllimə ən sevimli müəllimimdir. Biz də məktəb direktorunuz başda olmaqla sizin həm sinif rəhbərinizə, həm də digər bütün müəllim kollektivinə özlərin təşəkkürümüzü bildiririk. İnşallah ki, onların doğruları daim olsun. Fərid, bir daha səni təbrik edirik, valideynlərinə də təşəkkür edirik, onları da təbrik edirik. İnşallah ki, uğurların bol olsun. Çox sağ olun, çox sağ olun gəldiyiniz üçün. Təşəkkürlər. Allah verdiyə o Zeynəb, Fəridin nənəsi. Nənəsi ona xeyir dua verirəm. Vətəninə, xalqına, ata-anasına xeyirli evlad olsun. Amin, inşallah. Böyük-böyük vəzifələrə yüksəlsin. Ağıllı oğul olsun, ağıllı insan olsun. Çox sağ olun. Biz də sizə öz təşəkkürümüzü bildiririk ki, bugün bizi qonaq etdiniz. Təşəkkür edirik sizə, çox sağ olun. Sizə xoş gəlmişsiniz. Çox sağ olun. Çağdaş Təhsil Redaksiyası bugün də öz çəkilişlərinə davam edir. Şabran şəhərindəyik. Cavadova Zəhra balamızın jurnalını təqdim edirik. Buyur Zəhra, sənə uğurlar arzu edirik. Təbrik edirik səni. İnşallah uğurların daim olsun. Zəhra, böyüyəndə nə olmaq istəyirsən? Həkim. İnşallah Allah arzularına çatdırsın. Biz də hansı peşəni seçməyində nasıl olmayaraq? Sənə vətənə, millətə, xalqa layiqli övlad olmağı arzu edirik inşallah. Çox sağ olun. Məktəbdə ən sevdiyin müəllimlərinin adlarını çəkə bilərsən bizə? Mən bütün müəllimlərimi sevirəm. Aha. Biz də başda direktorunuz olmaqla bütün müəllim kollektivinə öz təşəkkürümüzü bildiririk. Onlara da uğurlar arzu edirik. Və valideynlərinə də təşəkkür edirik. Bugün bizi qonaq etdilər. Çəkilişlərimizi edirik. Təşəkkür edirik. Cavadov Zakir Samiroğlu.
Cavadova Zəhrə balamızın valideynidir Zakir bəy. Siz də öz xeyir dualarınızı verin Zəhrə balamıza, arzularınızı bölüşün bizimlə. Hər bir valideynin borcudur ki, öz evladını xoşbəxt görsün. Yəni ki, evladı layiqli, yaxşı oxusun, layiqli evlad olsun, gələcəyinə atasının, anasının başını uca eləsin. Amin inşallah. Biz də uğurlar arz edirik, inşallah ki, uğurları bol olsun. Eyni zamanda öz təşəkkürümüzü bildiririk ki, bugün evinizdə qonaq etdiniz bizi, çox gözəl qarşıladınız. Bunun üçün də sizə ayrıca təşəkkürlərimizi bildiririk. Çox sağ olun. Siz də çox sağ olun ki, gəldiniz, zəhmət çəkdiniz. Siz də zəhmətinizə halal edin. Halal, halal, qoşunuz. Çox sağ olun. Bir daha salam. Çağdaş Təhsil redaksiyası bugün də öz şəkil işlərinə davam edir. Bugün Ağasızadə Fatimənin jurnalı hazırlanıb və biz həmin jurnalı təqdim edirik. Buyur Fatimə. Təbrik edirik səni, sənə uğurlar arzu edirik. Uğurların bol olsun inşallah. Fatimə, məktəbdə ən çox sevdiyin müəllimlərin adını çəkə bilərsən bizə? Aytac müəllimə, Arzu müəllimə. Aha. Biz də başda direktorunuz olmaqla adını çəkdiyin və digər bütün müəllim kollektivinə öz dərin təşəkkürümüzü bildiririk. Onlara da öz işlərində uğurlar arzu edirik. Fatimə, böyüdüyün zaman hansı peşənin sahibi olmaq istəyirsən? Müəllimə. İnşallah ki, hansı peşəni seçməyindən asılı olmayaraq vətənə, millətə layiqli övlad olarsan, inşallah Allah arzularına çatdırsın səni. Ağasızadə ülkə idadi qızı. Fatimə balamızın valideynidir. Biz də dərin təşəkkürümüzü bildiririk. Bugün evinizdə bizi qonaq etdiniz. Siz də öz arzu və xoş niyyətlərinizi öz övladınıza buyurun, diləklərinizi deyin. Xoş gəlmişsiniz. Sizə təşəkkür edirəm. İnşallah vətənə, millətə layiqli evlad olar. Arzularınızı yerinə yetirər. Savadlı evlad olar. Bizim də ən böyük arzumuz budur. Amin inşallah. Allah arzularınızı çatdırsın. Bir daha təşəkkür edirik sizə. Çox sağ olun. Mən Ağasızadə Maral Ələkbər qızı. Fatimə balamızın nənəsidir. Təşəkkür edirik sizə də. Çox sağ olun. Çox sağ olun. Siz də öz arzu və xoş niyyətlərinizi hər ikinə bənzər buyurun. Xoş niyyətlərinizi buyurun deyin. Əvvəla sizə necə deyim? Xoş gəlin. İndi babası burada olmadığına görə mən gəlmişəm, nəvələrimin yanındayım, babasının işi var. Mən nəvələrimi nə arzulayıram? Baba, nənə nə arzulayar? Ən xoş arzularımı, balalarımı nə arzulayıramsa, nəvələrimi də o xoş arzuları. O günlər olsun, hər zaman mənə nəvələrimin səsləri ucalardan gəlsin. Amin. Allah hamısının balalarını şad, xoşbəxt eləsin, bizim də balalarımız olan içində. Amin inşallah. Çox sağ olun, təşəkkür edirik. Evinizi açdınız, qonaq etdiniz. Təşəkkür. Siz sağ olun.